illərim dağınıq, obam Qaragül. Ellərim dağınıq, obam Qaragül. İllərdir bəxtimdən açılmırdı gün. Xəzanım qalazı, çiçəyim üzgün. Ayağı kəndirdə qoca aslanım. Ürəyi yaralı Azərbaycanım. Ayağı kəndirdə qoca aslanım. Ürəyi yaralı Azərbaycanım. Dünənim sürülüb yadlar əlində. Bu günüm yabanı quduz belində. Yarınım arzının incə telində. Yarınım arzının incə telində. Dalğası bitməyən coşan ummanam. Ürəyi yaralı Azərbaycanam. Ayrılıq ayrılmaz niskilim mənim. Ayrılıq ayrılmaz niskilim mənim. Azadlıq əl çatmaz sevgilim mənim. Elimə yabancı öz dilim mənim. Elimə, dilimə açıq zindanam. Ürəyi yaralı Azərbaycanam. Elimə, dilimə açıq zindanam. Ürəyi yaralı Azərbaycanam. Bükülsə belim də başım əyilməz. Bükülsə belim də başım əyilməz. Umudum, diləyim kökdən kəsilməz. Babəkim ölkəsi yada verilməz. Səhəndin köksündə yatan vulkanam. Ürəyi yaralı Azərbaycanam. Səhəndin köksündə yatan vulkanam. Ürəyi yaralı Azərbaycanam. Salam, əziz seyircilər. Bir daha xoş gördük sizi. Buradan öz sevgimi və məhəbbətimi siz əziz soydaşlarıma çatdırıram. Dünyanın başa başında yaşayan Azərbaycanlılara, türklərə, güneyli, quzeyli, özəlliklə güneydə yaşayan soydaşlarımıza buradan hamısına öz salamımızı çatdırırıq və buradan atalarımızın, analarımızın əlindən öpüb, balacalarımızın alnından öpürük, əlindən öpürük. Bəli, əziz seyircilər, bir daha gəl danışaq verilişi ilə siz əziz və sevgili seyircilərin qulluğundayım. Və yeri var, burdan təşəkkür eləyəm yenə də o əziz seyircilərdən ki, bu arada çoxlu e-maillər göndərdilər. Bunlardan yəqin ki, yenə qatılacaq bunların bir verilişlə bunların e-maillərinə. Qatışacaq və cavablayacaq, artıq ortaya qoyub yenə paylaşacaq. Bəli, əziz seyircilər, bugünkü mövzumuz vaxtından keçsə də, niyə ki, verilişimiz canlı olmadığına görə, bəlkə öz günündə aid olan günündə yayılmasın. Amma hər zaman danışsaq, yeri var bunların haqqında, bəli. Öyrətmənlərimizin simgəsi, öyrətmənlərimizin həmişə başında gedən öyrətmənlərimizin onlardan həmişə ondan dərs alan, onun ruhunu alan Səməd Behrəngi haqqında olacaq. Niyə ki, bir həftə öncə də Səməd Behrənginin doğum günü idi. Bunu da yeri var bütün öyrətmənlərimizə, müəllimlərimizə təbrik edirəm. Özəlliklə o öyrətmənlərimizə ki, Səməd ruhları var. Səməd qanı axır damarlarında, səmək kimi fikirləşirlər, səmək kimi baxışları var. Və hər nəyə səmək kimi baxırlar. Səmək kimin ürəyi yağ eləyib, yandırıb, əridib öyrənciləri üçün. Ona görə də elə bugünkü verilişimizdə də mənim əziz sevgili dostum Həsən bəy Kərimzadə verilişimizin qonağıdırlar. Özü də bir öyrətmən olaraq bu haqda Səməd Behrəngi haqqında oradan ki, eləyə bilir, vaxtımız deyicə bilir, Səməd Behrəngi haqqında bəhsimiz olacaqdır. Həsən bəy, çox-çox xoş gəlmişsiniz. Çox sağ olasınız, Yenər bəy. Təşəkkürlər. Da Həsən bəy, mən da düzdür bərnaməni mərifə eləyəndə qonaq deyirəm. Artıq ev sahibisiniz. Çox sağ olun. Ona görə təşəkkür edirəm ki, hər zamanki kimi sözümüz yerə salmayıb, buna baxaraq ki, çoxlu məşğələm var, işin gücüm var. Amma bizim dəvətlərimizi heç vaxt yerə salmırsınız. Bir daha təşəkkür edirəm sizdən. Buyurun,
Seyircilərimizdən bir selam eləyək eləyin. Geçək sözümüzə. Buyurun. Yanar bəy, təşəkkürlər. Mən də birinci bütün görənləri, bizi eşidənləri hamısına salamı bildirərək bir özəl salam yenicə güneydə elə güney düşünüb, Azərbaycan düşünüb, türk düşünüb qondarma marşlarla zindana düşən dostlarımız çoxdur. O zindanlara da salam deyirik, gözlərinə, ailəsinə, yorulmayasan deyirik. Var olsunlar və beləcə mən salam deyirəm hamısına. Sağ olun, sağ Həsən bəy, çox sağ olun, yaşayasınız. Həsən bəy, bildiyiniz kimi mövzumuz Səməd Behrəngi haqqında olacaqdır. Genəlliklə Səməd deyəndə insanın xatırına çoxlu bir şeylər gəlir. Özəlliklə onun müəllimçiliyindən dolayı ki, necə bir insan olubdu bu, nə cür oldu. Səməd bugün bir sembola çevrildi müəllimlərimizin içində, bir müəllim kimin və dünya səthində Səməd çoxlu əsərlər yaratdı. Səməd Behrəngi bir müəllimçiliyin kənarında bilirsiniz ki, bir ictimai intiqatçı və gözəl dastanlar yazan, nağıllar, qissələr yazan ki, dastanlarında hamısında Azərbaycanın məzlumiyyəti görsənir və Azərbaycanımızın necə deyim, mübarizə hissiləri görsənir. Necə hərəkət eləmək lazımdır, işi haradan başlamaq lazımdır və hara çatmaq, nə çətinliklərə dözmək, bunu Qarabağında görürük. Başqa nağıllarında, başqa dastanlarında çox gözəl-gözəl örnəklər almaq olur. Düzdür, Səməd deyəndə deyirlər ki, uşaqlar üçün yazılıb bunlar, amma böyüklər daha artıq dərs almalıdır bundan bəncə. Bəli, və bir mütərcim olaraq müəllimçiliyinin qıranda və yaxcı yazıcı və şair. Səməd, onun haqqında istəyirdim elə bir başlanışın, siz başlayasınız. Sonra arada bir suallar təbii ki var və yaranacaq da onun haqqında yenə suallar verəcək sizə. Buyurun Səməd. Bəli, Yanar bəy. Birinci Səməd Behrəng haqqında istəsək sözü qısa deyək, gözəl deyək, söz yerinə düşə, yerinə düşə. Elə azdığında da naz deyək. Belə deyə bildik ki, Səməd az ömründə çox əsərlər yaradıb, az ömründə çox işlər görüb, çox da arzulara çevrildi. Tez arzulara çevrildi. Yəni, deyə bildi ki, birinci şəxsiyyətdir ki, müəllimlər arasında öldüğü ildən çox müəllimlər arzuladı ki, Səməd kim ola, Səməd yolu gedə. Bu özü gözəl desəm bəy. Bu özü gözəl. Gözəl, bu da xalqın. Nə gözəl olar ki, qolu Səmədin bir sözü var. Gözəl bir söz var, ölümündən dolayı. Onu istərdim siz açıqlarsınız. Ki deyir kaş ölmək, insan biləxərə bir gün öləcək. Bir gün ölümlə qarşılacaq, öz sözüdür, qaraca xırda, xırdaca qarabalıqda sözüdür. Bir gün bu ölüm gəlib məndən yapışacaq, bunu qaçılmazdır. Düzdür. Amma önəmli budur ki, mənim ölməyimin, mənim hayatımın nə təsiri olacaq başqalarının haqqında. Və elə bax, burada pəs elə sözü tutur burada. Səməd Beqoğlu, siz öləndən sonra çoxlu müəllimlər onu bir örnək olaraq tuturlar. Bu çox gözəldir. Yəni, ölümü də beləncə bir adamların təsirlidir. Yəni, necə ölüm? Düzdür. Bu, arzuya çevrilmək də burdan asılıdır ki, bütün yazçılarda var, özəlliklə Səməddə var. Kaş biz şairlərimizə, yazçılarımıza dua edəndə deyək ki, kaş hər bir şairin, fərq etmir, türk şairi, ərəb şairi, hindi şairi, hangi millətin olur olsun, o yazıçılar qalarqı olur ki, öz şəxsiyyətləri yazılarından başdır. Düz. Yəni, yazını başqa cürə yaza, gözəl yaza, həyatı başqa cür ola, özü bu oxumur bir-birini, bu xalq içində qalmır. Alıbdır. Səməd yazmadı, Səməd yaşadı da. Bəlkə yaşadığın yazıb. Yaşadığın yazıbdır. Və ona görədir ki, Səməd sevilir xalq arasında. Səməd çox rahat aşıqların sinəsində sazda səsləndi. Şairlərin şeirində yazıldı. Uşaqların quruhi şuarlarında, şeirlərində Səməd dillər əzbəri oldu. Səməd gəlir gülə-gülə, döşündə bax qızıl gülə.
hər əlində 4 kitab döndərdi bizim dilə. Ya xud Səməd birinci burada da yad eləyək Qaradağın və özəlliklə öz nəcür deyim o cəvvə uyğun o Cümhur-i İslaminin oğlan yerində o yerdə ki aşıqları tutub aparırdılar mən yadımda da aşıq tanıyıram bırının qapının çərçivəsinə qoyurdular ki sən bu nə maddi Amerikadır bu saz çalırsan yəni o durumda qəbri nurla dolsun aşıq Əbdüləli olub Qaradağda əhərdə bir Allah özəl Allah. Rol oynayıb vaxtında biz hamımız biri də mən özüm Aşıq Əbdüləlinin şeiri ilə Azərbaycan mədəniyyəti ilə tanış olmuşam. Və birinci aşıqdır ki, Səmədin ölümündən 15 il, 20 il sonra danışqahda o cəsarət elədi. Öyrəncilərə oxudu ki, daş düşsün görüm Arazın başına. Düşman əvəzinə dostunu boğdu. Səmədin ölümünə işarədir. İndi də yaşasın Savalan dağı. Harda igid gördü, başına yığdı. Yəni, Səməd öləndən sonra elə təsir, elə etki buraxdı ki, camiyyə, aşığın sazında da gəzdi, öz şagirdlərinin, öyrəncilərinin şuarlarında, şeirlərində də gəzdi, başqa yaz, hətta fars yazıçıları, Cəlal evet. Aləhməd kimi öz növbəsində nəhəng, nəqqan asıcı evet. yazıcı olubdu. Evet. Amma Səmədə bir özəl baxır. Səməd Behrəncə müsbət baxır. Səməd sınırları sındıra bir az ömründə sınırları sındıra bildi. Səməd 11 il müəllim oldu. Hələ 11 ildə elə ona yaxın şəhər gəzdi. Yəni şəhərlərdə müəllim oldu. Bu insan vaxtında başa düşdü ki, uşaq öz ana dilində tez basavad olar. Bu gündə bunu bütün psixologlar təyid edir. Əlifbay Türkünü Türk Azərbaycan uşaqlarından ötəri yazdı. Və kitab var yazarsan xoşbaxtçılıq gətirər. Kitab da var yazarsan insana bədbaxtçılıq gətirər. Səmədin bu kitabları, bu yazıları özlərinə zamanında təəssüflə o siyasətdən dolayı olaraq, Pəhləvi rejimindən dolayı olaraq Səmədə bədbaxtçılıq gətirə bildi. Əslində Səməd xoşbaxt oldu. Amma dövlət tərəfindən təzyiqlərə, çətinliklərə məruz qaldı. Azərşəhridən təbid oldu Mamaqana, Axırcana, Cucana ki, sizin evet. öz məntəqəzdir, məsirlərizdir, bilərsiniz oranı. Səməd 11 il müəllimçiliyində, elə indi ki, bir dənə müəllim 30 il xidmət edir, sonra əməkli olur, bazı şəst olur. Elə 30 ilin çətinliyin çəkdi. Çətinliyin yaşadı. O da onun düşüncəsindən asılı oldu. Və düşündüyü hayatından asılı oldu. Burada bir qısa yeri var. Allah səlamət eləsin, düşdür maşallah rəzminin Təbriz qəfələrinə bir gözəl açıqlaması var, təhqiqi var, yazısı var. Orada Səməd Behrəncə düşdür maşallah bəy rəzmi işarə eləyir ki, müxtəlif hər qeşrin, hər təbəqənin özünün bir qəfəsi olarmış Təbrizdə. Cəşkarlar bir yerə gedərmiş, yaxud hər sinifin bir hər sinifin özünün bir patoğu olarmış. Bir patoğu olarmış. Müəllimlərin yox imiş. Amma Səməd Behrəng özü gələrmiş o aşıqların ki, o yerdə ki, sat salarmışlar ora. Bura gələrmiş. Başqasını da özü ilə gətirərmiş ki, orada ədəbiyyatla, türk ədəbiyyatı ilə tanış ola. Səməd Behrəng zamanının Hakim Tirib onun da qəşək tanıdı. Məhkum deməyək, etiraz Tirib onun da qəşək tanıdı. Bu hakimdir, diktatordur, hükumət pəhləvidir. Kökündən bir Azərbaycan qəbul eləmir, türkü qəbul eləmir. Düzdür. Mən hansı Tirib onda çalışıb etirazımı buna yetirməliyəm. Çox mühümdür o. Bu möhrəni yerində seçə bildi. Ay, sağ ol. Və zamanının Etiraz tinibunundan dəyərincən istifadə qıdalana bildi və xalqının nəfinə, xalqının mənfəəti yönündə, açısında, istiqamətində Səməd Behrəng gəldi, unudulmaz xidmətlər elədi. Yəni, fərq etmir,
Mən bir Azərbaycanlıyam. Əgər bugün biz neçə dildə öz zindanilərimizin, ki məncə hər birisi elə bir o keçmiş qəhrəmanlarımıza taydılar. İndi verilişdə ad eləyəcək müəllimlərimiz də var. Əgər neçə dildə biz bunların gördükləri işlərin bəşər haqqı nə cür sevirlər, mədəni mübarizələrin biz reklam edə bilsək, belə bərən deyik. Son Baxtiyar Vahabzadənin bir sözü var, neçə dili bilərsən, neçə adam deyərlər. Neçə dili bilmək neçə adamdır. Səməd Behrəngi də bu... Öz dilini bilməyən necə adamdır? Ana dili bilməsən necə adam deyərlər belə. Səməd Behrəngin bir özəlliyi də bir neçə dilə bilməyi, neçə dili onlardan tərcümə eləməyi, o dilə əsərləri çevirməyi. Səməd Behrəngi təkcə Azərbaycan nağılların fars dilində yazmadı. Fars dilindən Şamlının bu başqa şairlərin əsərlərin türk dilinə də çevirə bildi. Düzdür. İstanbul dilinə türki İstanbulla nəhayət bir uzman bir kəs. İngilisi dilinə varid bir şəxs. Səməd haqqın Səməd deyə bildik, həmi müəllim idi. Amma təkcə də müəllim deyirdi. Səməd bir niskilli xalqın bütün tarixi haqqında olan zülmün zamanında təh başına belinə çatıb o yenə Qaradağlı bir şairin şeiri var. Dərdimi bağrıma basıb gəzirəm. Səməd Behrəng zamanında xalqının dərdini bağrına basıb şəhər bə şəhər, kət bə kət gəzməyi bacardı. Və hər gəzmə var, amma bir gəzmə var, onun bir hasılı ola, adiyyatı ola. Səmədin gəzməcində adiyyat çox oldu, hasıl çox oldu. Öz işdaşlarından Oxtay var idi, Əlirzan Abidil, Oxtay bəy var idi, həmkarlarından Mərziyə Üskülü var idi və Allah səlamət eləsin, ələn neçələr də sağdır Səməd Behrəngidən birlikdə iş birliyi aparıblar Azərbaycan uğrunda. Amma zamanının etiraz tribunun seçib o yöndə. Hə, o şey ki, bizə lazımdır, Azərbaycan içində biz münələn hər birimiz, hər bir eşidənlər, görənlər, Güney Azərbaycanda aktivlərimiz çox rahat bunu bilirlər ki, Azərbaycan bir müəyyən torpaqdır, bunun bir tarixi torpağı var, o torpağın içində, Azərbaycan adının içində, Kürt də ola bilər millətlər baxımından. Fars da ola bilər. Ümumiyyət ki, türkdür, buna söz yoxdur. Bunun içində müxtəlif, əslən, solcu düşünən də ola bilər. No, o da bir düşüncəsidir. Amma biz Azərbaycanı solculuqda düşünə bilmərik. Solculuq amma burada ola da bilər. Nə mani var? Əgər biri varsa, uzmandır, fikri var, irayə eləyə bilər. Amma bu düşünməlidir ki, bu Azərbaycan içində olmalıdır. Türk xalqının, türk kültürünün, türk mədəniyyətinin o torpaqda qorumalı, ondan sonra hər bir düşüncə də ola bilər. Səməd Behrəng zamanında bu düşüncədən istifadə edib, amma nəhayi bəhrəni Azərbaycana verə bilibdi. Mən Səmədi öz tanıdığıma görə, axtardığıma görə, oxuduğuma görə belə bir şəxs tanımışam. Təbii ki. Və mənə də elə gəlir ki, bu gündə Güneydə, burası da sevindiricidir, müəllim bir Azərbaycan düşünən müəllim olanda, Azərbaycan mədəniyyətini təmsil edən müəllimə rast gələndə, birinci demirsən filanı sən, öz adın demir. Deyir ki, sən Səməd Behrəng gedən yolu gedirsən. Yəni, Səməd Behrəngi də bizim beynimizə birinci Azərbaycan mədəniyyəti gəlir. Azərbaycanı təmsil etmək gəlir və nə xoşbaxtıq ki, ən azı belə şəxslərimiz olubdur. Təbii ki, Səməd Azərbaycanın zamanında o məzlumiyyətin, durumun, özəlliklə uşaqların uşaqları yetirməsində gələcək üçün Azərbaycana o çətinlikləri gözəl bir şəkildə, o da aslanlarında adam oxuyur, gözəl şəkildə bunu dünyaya tanıtdırır.
dünyaya tanıtırır və dünyada birinci Nobel cayizəsində qazanır Qarabağlıq ilə Xırdaca Qarabağlıq. Elə biləm Yanar bəy, Nobel cayizəsi olmur. Başqa bir Çekoslovakiyada da o çağda bir ölkə idilər, ayrılmamışdılar. Orada bir gözəl bir gözəl sazmanın, təşkilatın cayizəsini qazanır. Amma hər halda bir özü ölümündən də sonra bunu qazana bilirdi. Bir dünyada cayizə qazananlardandır. Yəni yalnız belə deyək, birinci şəxsiyyətlərdəndir ki, İranın özündə bugünkü İran adlanan coğrafiyanı nəzərdə alsaq, Səməd Behrəng birincilərdəndir ki, dünya səviyyəsində buyurduğunuz kimi cayizə qazanır ədəbiyyatımıza. Və bunun ondan dolayı, o gözəl əsərlərindən dolayı ki, xalqın o ürək sözünü yazır. Yəni, elə bir gözəl şəkildə yazır ki, bunları biri ki, oxuyur, özünü tam halda onun içində görür. Yə də bu adam elə mənim. Gəlir birdən və ona görə xalqın içində sevilir, özəlliklə uşaqların içində. Onlara ki, müəllimdir, onlara ki, yazır. Onların içində birdən çox-çox sevirlər Səmədi. Çox-çox sevirlər Səmədi. Niyə ki, Səməd bunlara bir müəllim yox. Müəllim ki, müəllimdir onlara. Müəllimçiliyinin qırağında bunlara yəni atalıq da haqqı var. O qədən bunları çox istəyir ki, bir uşağı kimin. Yəni, necə deyim, məsələn, bəlkə dil qadir də onu deməyə. Nə qədər bunda eşq var bu yolda, nə qədər əlaqə var bu yolda buna. Ki, burada öz dili ilə bir yazısı da var. Yazır ki, göbələ kimin atasız, anasız böyümədim mən. Amma göbələ kimin düzərdim, rüşd elədim, nümüv tapdım, böyüdüm. Əhla. Amma göbələ kimin də tez ayaqdan düşən olmadım. Harada bir nəm gördüm, harada bir rütubət gördüm, özümə çəkdim. Bir başqası olmadı məni sulara. Özüm çəkdim o suyu. Harada qaranlıqsa mən işıq oldum, ay, belə. Harada bir nəm oldu, rütubət oldu, göbələ kimin onu özümə çəkdim, biri məni suvarmadı. Və bu dolaydan məcbur qaldım küncüd ağacı kimin, ki əyri üyrü, amma suya az ehtiyacı olan az suya qanı oldum. Və oldum Azərbaycan kətlərində bir öyrətmən, bir müəllim. Və deyir, atam deyərdi ki, bu məmləkətəyə bölsələr, bu məmləkətin xalqlarının arasında bölsələr, eləsələ yenə müəllimcilik düşər. Bundan mən belə baxıram, bunun o qədən bu yola, müəllimciliyə, o qədən eşqi, o qədən əlaqəsi, bilirsən ki, özünüz də öyrətmən olmuş Həsən bəy, hər iş eşq istər. Yəni, eşqin gərək o işə ola onu görəsən, yoxsa müvəffəq olmazsan. Müvəffəq belə bəlkə olsan da, o xalqın arasında o işin içi kimlərə irayə edirsən, eşqin olmasa olan tərəfindən alınmaz. Yanar bəy, üzr istəyirəm sözü arasında durmaqma. Belə deyək də, görəvlə asılı, görəvdən, vəzifədən bağlı insan işinə yanaşanda, ola bilər, işin düz yerinə yetirir, o maaşını da alır, həyatını da idarə eləyə bilir. Amma sevgidən dolayı işə yanaşanda insan qalarqı olur. Qalarqı olur. Səməd Behrəng çətinlikləri, hər işin bir çətinliyi var da. Çətinlikləri, bəlkə, Səməd özəlliklə çox kətlərdə müəllim olub. O zaman, məsələn, yol çətinlikləri var imiş. Qışda nə cür getmək olurdu, qar yolu kəsirdi, gəbom, yerdə getsən o qardan neynə, bunları, bunu o eşqi aparırdı. Hədəfi var idi, eşqi var idi. Bu özü çox bir gözəl bir, ona görə hər nədə, hər məsləş olursa olsun, eşq lazımdır ki, və Səmədin də bu məsləşdə, müəllimçilikdə eşqi hədsiz, hesabsız bir eşqi var idi. Məsələn, bir xatirə istəyirəm anladan bu arada. Deyib, bir gün Səməd, Həsən bəy, qışdı, bətər soyuq, qar yağıb, yollar bağlı. Kilasda, o zaman ki, kilasları əyir, açıq, soyuq, küləh vırır, soba lazımdır. Allah, bizlər soba deyərik, bəlkə bir paralel pinci deyərsizdən, siz o
Qaradağ mahallarında pinc deyirlər, buxari. Pıç. Pıç. Ha, biz soba deyirik. Hə, soba yoxdur. Almış pərvərişdən elə soba, dərxas verilib, amma soba gəlir, gəlib çıxmayıb. Çıxmayıbdır. Elə gənə elədi. Hə, gənə elə. Təəssüfənə, İran adlanan coğrafiyada bu gündə elədi. Və biz elə Günas TV-də də yayımlandırıcı xəbəri neçə dənə mədrəsənin otalmasına şahid olduq. O buxarın olmamağına görə. Müəllim icbari, məcburi şəraitdə, durumda gətirir. Başqa vanoriyyat deyir ki, onlarla istəyir klası qızdıraq, uşağa dərs verə. Sonra imkanat gəlmir. İndi aşır, təbii. Hər zatdan dolayı olur. Təəssüflə elə Səməd Behrənci yaşayan bu dəqiqə Cüneydi ilə hər müəllimlərimiz yaşayır. Hesabda o zaman, məsələn, köşə yapmasam, soba gəlmədir. Durur, gəlir şəhərdə, almış pərvərişə, və biz soba istəyirik, uşaqlar üşüyür orada. Bu nə vəzdir? Hə, olsun, bu həftə hətmən yollayarıq. Reis, məsələn, deyir. Bu həftə hətmən yollayarıq belə elə. Ged, əslən yollayarıq gələr, tamam. Yenə dönür, gəlir. Bu zaman keçir. Yenə bu sobadan xəbər olmur. Durur, gələ gəlir, reisin otağında oturur. Oturan kimi sobanın o şirin bağlayır, o nəfkədən yeri. Bağlayır, oturur, heç o da mümkün. Söhbət hepə nəcür oldu. Oradan buradan söhbət sad edirlər. Hə, bu şey, yəni gələcək, belə gələndə bu sobakı da yanırmış, soğuyur. Səməd çaldır sobanı reisin otağından. Nə iş görürsən? Deyə bir şey bilirəm, uşaqlar orada üşüyür. Sən deyimsən, iki günə gələcək, iki günə bizə gələn sobanı sən qurarsan burada. Qurur qoltuğuna gedir. Bu, o reisin yerində, məsələn, özünə bir təhqir kimi baxır, nə bu? Amma bilənci bir adamlar da var idi. Hətta bugün Səmədi sevməyənlər, onlar Səmədi kimlər sevməz? Kimlər Səmədi sevməyə bilər? Təbii ki, o adamlar ki, Səməd bunların siyasətin, çirkin siyasətin üzə çıxardır. Faşizm hakimiyyət bunu sevməyə bilər. Xalq ola bilməz sevməyə. Və bunlar, məsələn, bilə-bilə ki, Səmədin, bu işi gördünən bizi təhqir elədi. Amma bugün onlar bilə-bilə ki, Səmədin, və halda sevməyə bilər Səmədin o işi düz işidir. Cəsarətdir ki, bunu da bu gün artıq özlərinə qəbul edirlər ki, bax, belənci bir müəllimlər eşq olsun. Belənci bir müəllimlər eşq olsun. Eşq olsun Səmədə. Yəni, belə deyim ki, Səməd vaxtından o əsrdə ki, yaşıydı, bəlkə çox-çox qabaqları görürdü, düşünürdü. Çox-çox qabaqları görüb düşünürdü. Və gördüyü hərəkətlər, gördüyü işlər. Doğrudan, dediyim təkin, bayaq, evladı kimin görürdü uşaqları. Məsələn, gəlib sobanı oradan vır qoltuğa, gələ o yolu get. Çətin bəlkə. Və Səməd bu iki məsələn olub Səməd, bəlkə tək Səmədin kilasında soba yox olur ki, deyək, obsi kəndi müəlliminin kilasında soba ilə onun üçün də yox olmuş. Amma onlar bəlkə bu cəsarəti eləməyiblər. Bu iki Səməd olub bu cəsarətlərindən də dolayıdır. Və yəni, yağın yanı yedirdi uşaqlara. Həsən bəy. Yenə də indi Səməd haqqında boşdu qalmağımıza, sözdən, nəcür deyim, yerib, yetirib yerinə salmamağımıza narahat olmarıq. Buna görə ki, o bir amil olar, bahis olar, sonra yenə Səmədə görə axtarışarıq, yazarıq, öyrənərik. Bu, məncə, hər birimizə bir görəvdir, vəzifədir. Amma Səmədin bir nağıllarına görə, indi mən özüm ömrümün bir çoxun, dedim də, əməkli olmağıma özümün 7-8 ilim qalırdı. O uşaqlarla ki, doğuran, o mədrəsədə olduğuma görə, Səmədin nağıllarında indi ola bilər bizim tariximizdən, millətimizdən, keçmişi, o niskilli keçmişimizdən dolayı, asılı olaraq olub o nağıllar bir zaman olub ağızlarda. Sinələrdə, ağız ədəbiyyatı deyirik, şəfahə ədəbiyyat kimi sinələrdən sinələrə intiqal tapıb, Səməd onu yazı, məktub eləyib bizə. Vəli Səmədin nağıllarında olan o təlxun adət və hamısı ki, Azərbaycan folklorundan alınıb, məncə Səməd eyni kətdə yaşadığı uşaqları bumiləşdirib, nağıl eləyib Azərbaycan adına. Əgər orada bir qız
xalça toxuyursa və bunun qardaşı çətinlik çəkirsə, ailəsini dolandırmağa, məcbur olur mədrəsəni verliyə, çıxa gedə birinə çoban ola, ta ailəsini dolandıra. Bugün təəssüflə Güney Azərbaycanda bu çoxdur. O, kəhli kimi başımızı qara bastırıb deyə bilmərik, da belə bir şey yoxdur. Bugün Güney Azərbaycanda, indi yuxarı amar vermək, aşağı amar vermək düz olmaz. Vəli hər kəs bir mühəqqiqdirsə, əyəx götürüb, addım götürüb kətlərə getsə, Səmədin nağıllarının qəhrəmanları Güney Azərbaycanda var, canlı var. Səmədin nağılında gəzən qəhrəmanlar, nağılda gəzən qəhrəmanlar ki, bir dənə zəcri görən uşaqdır, bir yoxsul ailənin uşağıdır. Bugün bizim Azərbaycanımızın təəssüflə heç vaxt istəməzdik belə ola və bizim heç birimizin arzımız deyil. Amma bugün təəssüflə o çətinliklərdən, iqtisadi bu təhrimlərdən dolayı, təhrimdə olun, bizə əslində bu təhrim fərq eləmir. İndi İran ya təhrim olsun, ya olmasın. Azərbaycan milləti tarix boyu çətinlikdə qalıbdır. Ən azı bu Pəhləvi ilə Cümhur İslaminin siyasətindən asılı olaraq iqtisadda bir yat yoxdur, inkişaf yoxdur və biz çox əlaqə düşə bilmərik, ay İran təhrimdir. Biz Azərbaycanlılar 90 ildir təhrim iqtisadı deyik. Buna söz yoxdur. İqtisadi, 90 ildir, 90 ildir Səməd Behrəngi nağılının qəhrəmanları, canlı qəhrəmanları hər kəndimizdə bizim vardır. Və Səmədin o zamanında, bu hər şeyə zamanında nümrə verəndə çox gözəl yerinə düşür. Bunun o Məhdi Azadi, Tofiq ruznamələrində və başqalarında taxma adına bu nağılları yazmağı, məqalələr yazmağı, Pəhləvini nağıl yolu ilə, dedim, ən azı da, bir nəcür deyim, belə bir söz deyirlər, bir pişik yolu tapıb tənqid eləmək. Tənqid eləməyi taxma adlarla, taxma ad, qaranquş, babək, batmış. Bu insanın özəl bir Azərbaycan sevgisin bizim qabağımıza ələn gətirir, canlıdır. Bu insan, bu Səmədin, əgər o verişin əvvəlində dedim, sözün qısa desək, az desək, naz desək budur ki, Səməd az ömr elədi, çox əsər yaratdı, tez arzulara çevrildi və çox arzulara çevrildi. Çox adam istədi Səməd ola. Və əgər bu verilişin də sonunda istəsəm mən, ki sonu deyib, bu suvalla bağlı sonunda deyəm, qısa desəm sözü belə deyərəm ki, Səmədin nağıllarının qəhrəmanları, nağıllarının o şahisləri, meyyarları bugün Güney Azərbaycanda yaşanır. Və əgər biz bunu gətirib, bir müasirləşdirsək sözü, Səmədin yaşadığı zaman olan cəv, indiki cəv, onda durum necə idi, indi necədir, mən deyərəm ki, əgər istəsək bunu nağılı rəbd verək müasir Güney Azərbaycan millətinin durumuna, biz Güney Azərbaycanda gərək, bu İranda olan təhrimə narahat olmayaq. Təhrim əslində narahat olmalıdır. Vəli biz buna narahat olmalıyıq ki, biz elə 90 ildi təhrimdəyik. Və bu Səmədin ki, nağıllarını oxuyanda çətin bir insan ehsas duyğulanmaz. İnsanı özündən xəbərsiz bir yaş alır. Həmən insanlar bugün Güney Azərbaycanın hər kətlərində vardır. O çətinliyi, Güney, mən özüm dəfələrlə şahid olmuşam, müəllimim, danışanımızım olub, bir qonşu deyərlər, əşəridə də bu mərifət var da, deməzlər falan, kəs mənim çobanım da. Deyərlər, qonşu gəlir mənə, yəni gəlir məndən işləyə burada, mənə köməkli eləyə, heyvanım otara, qoynum otara, sonra bir haqq qala. Aha, ona mən, qonşu deyirlər. Onlar qonşu deyirlər. O, onların o mərifətlərindən dolayıdır. Vəli əslində Altay gəlir bunun çoban kimi gəlir. Mal heyvanına baxan. Mən dəfələrlə şahid olmuşam. Həmən danışamızım ki, o qonşu ki gəlib
Belfərz biri Mığandadır. Meşindən, Əhərdən, Yahiristən, başqa yerdən ona qonşu gəlirlər. Mən dəfələrlə şahid olmuşam. Həmən uşağın atası, anası gəlib, mədrəsənin qabağında durub ağlayıb, mənim öz, bəzən olub dədəmsində, ya öz yaşımda, ağlayıb ki, mənim uşağıma dəstəməcədən. Demişəm, axı, bunun gələcəyi var, özün kim olmasın, qoyub yazı pozu bilsin, bir yerə yazı yazanda bilsin nə yazır. Deyib, yox, mənə lazımdır o qoyunu otara, ta mən günüm aşa. Bu Səməd Behrəncin nağıllarıdır. Bunu da biz burada nə bir cəv yaratmaq da üçün, birinin o nə cür deyim, ehsasın qıdıqlamaqdan da asılı demirik. Bunu hər kəs Güney Azərbaycanda hər kəndə gedib bu cəvvi yaşaya bilər. Və Səməd zamanında yazdığı təəssüflə bu gün elə bizdə yenə yaşanır. Çaşı belə olmayaydı. İstərdik ki belə olmayaydı. Vəli İstəməklə də olmur da, elə arzı ilə hər zat bitmir. Bu, təlaşla bitir, səy ilə bitir. Bu, xalqı ayıltmaqla bitər. Bu, yaraların sonu çatar. Təəssüflə, bizi tarix boyu elə iqtisadi təhrim dursun uvanda, fərhəngi təhrimdə olmuşuq. Ana dilimizdə təhsil ala bilməmişik, təhrimdə olmuşuq. Çün ana dilimizdə təhsil almamışıq, təhrimdə olmuşuq. İmumi bilgimiz az olub, bugün o şey ki olmayacaqdı, olubdu. Yani bugünkü əsrdə, yani belə deyək, 21-ci əsrin sonlarında bəlkə dünyanın bəzi ölkələr ki, doğrudan çox geriyə qalmış bir ölkələrdir. Amma Azərbaycan, ən azı da Azərbaycanda belə bir şeylərlə gələk rastlaşmayaq. Amma əgərsə rastlaşırıq, nə yazıqlar bizə? Yəni, nətər deyim, ya, bayaq gözəl söz dediniz, birinci dəfə hər nə müşkülü, problemi qaldırmaq istəsək, şuur lazımdır, gəlişmək lazımdır. Yəni, bir millət əgərsə gəlişirsə, bunun o başda oturanı da, təbii ki, əgər bunun içindən qoyurura, o daha gəlişmiş bir insandır. Və ürəyə yanan birini seçər iş başına da. Bəlkə bu məsələyə qaldıra, təəssüflə, əgərsə beləncə bir durumlar bugün Beqol deyilsiz ki, əlan da cədlərimizdə var. Yəni, çox fərqli deyil Səmədin zamanı ilə də. Bilmirəm. Daş olsun kimin başı da. Təbii ki, məsullarımız niyə gerək belə ola? Təəssüflə, Yanar bəy, yenə mən bu sözü tişrarına dəyər. Yəni, sözün tişrarı o sözün gözəlliyini azaldar. Vəli o söz həqiqət olsa, haqq olsa, gerçək olsa, o sözün eynisin çöldə, dışarıda, kətlərdə, şəhərlərdə tapsaq, onu gündə də tişrar eləsək, onun ərisi gedir yuxarı. Səmədin. Mən bir nəfər kimi bunun nağıllarını hamısını oxumuşam. Və verilişimizdə Səmədin nağılını deməyəcəkdik. Mən Səmədin nağılını desəm, başlaram bir neçə veriliş olar, elə deyərəm nağılını. Yəni, bebələ oxumuşam. Bu oxuduğumda mən biri mənə nağıl gəlmədi. O nağıl deyil. Səməd Behrəngi yazan nağıl deyil. Bir ədəbi ad olaraq üstünə deyirik nağıldı. Səməd Behrəngi yazdığı bugün Güney Azərbaycanda bir gerçəkdir. Mən onun oxuyanda heç vədə nağıl demirdim. Sən buna inan, onuncu təlxun bir dənə məcmuə qissələrdir, məcmuə nağılların toplumudur. Mən bir mədrəsədə oxuyanda özüm yanlışlıq eləməsəm bir 12 il, 13 il bundan qabaq, Mığanda Bəydili tayfasında mən dəstəyirdim. Mən hər moriddə, hər bir nağılda dedim ilə filan danışamızımı yazıb da mənim. Bu o danışamızıma yiyir, bu o xanəvadiyə yiyir. Bayaq deyim təkim, bu ki, Həsən bəy, Səmədin yazdıqlarına baxırıq, adam oxuyanda, qəşək dediniz, bir nağıl kimin yox, adam özünü o şəxsiyyətlərdən biri görür. Özüm. Yəni, yaşamış bir, bir həqiqətdir, bir gerçəkdir. Deyilə bir, bu ilə bir məni yazıb.
ya özündə olmasa o şəxsiyyəti birinə sərsivəsində birinə oxşadır. Yanar bəy, Səməd Behrəngin biz nağılları deməməliyik. Səməd Behrəngin gerçəkləri. Bu sözü biz desək çox düzgün yerinə düşər. Və Səməd bu moriddə bir şah əsər yaradıb, şahkar yaradıb, şahkarıdır o nağılları ki, elə o zaman görüb yazıb. Amma elə mən özüm indi bir qısa xatirə deyim, komite imdaddan gələrdilər, Amus Bəfəsə danışardılar, deyirlər, siz müəllimlər səfiri fərhəngisiz bizlər, kətlərdə. Ha, kimin vəzin aşağı görürsünüz, bizə mərif eləyin, biz onlara köməkliyin, deyək. Mən dəst edim yerdə bir nəfər var idi, elə indi hamı o həyatı yaşayır da, varı yoxu elə töyüq yad olardı, bunlar idi. Mən də sevinə-sevinə bunun sicillisini gətirmə, bunu komite imdada mərif eləmək, bu da söyünə-söyünə ki, dayı bu müdürdür, məni mərif eləyir. Bunlar mənə onu da bir bu, əl tutacaqlar. Olacaq yəni da. Bu nə idi var idi bu yazıq insan, mən də neyim, rəis almış pərvəriş demişdi, rəis komite demişdi, üngüddə. Mən də mərif eləmişdim. Bu nəyi var idi, satdı, üngüdə kirayə xəstədi. Kim məni komite imdad? Bir əlimdən tutacaq, mənə pul verəcək. Bu da indi məni görür da bu. Çünki mən mərif eləmişəm. Mən də onların sözü ilə mərif eləmişəm. Mən də sevicdən, istəkdən. Bu axirdə gəldi bu, bir mənə bir qarğış yönlü giley elədi. Dedi, axı sənin evin yıxılmasın. Da yıxılsın demədi, yıxılmasın. Mən, o necə deyim? Mənə bir əl tutmadılar heç. Var ya, bunu da bu yolda ilə xəşlədim, getdim. Bu kirayəsinə xəşlədim, getdi. Bax, bu mütəəssifanə, bunu biz durub deyəndə mən özüm də, indi bu mənim özümün də, mən özüm deməyim, biz orada bir etiraz ruhiyyəli adam idik. Mən də bu sözün altında qalmayacaqdım ki, gedib giləyimi rəisə də eləyəcəkdim. Təbii ki. Komitənin də rəisinə eləyəcəkdim. Sən deyibsən, mən deyiləmişəm. Burada demək xoşdur. Rəis deyir, bizim səfir fərhəngimizsiz, o kasıbları mərif eləyin. Sonraki olmur, gedib giləy eləyəndə buna acıqlı baxırlar. Gərək giləy eləməyəsin. Elə deyəsən, Cumhur İslami bətər adamdır, bətər keşvərdir, yoxsullara verir. Gərçi vermir, tərəf deyir, mən əlimdə olan töyüxcəydi, satdım, kirayə elədim, mənə bir əl tutsunlar. Onu da tutmadılar. Mən də getdim giləyini elədim. Rəis Amus Pərvəriş incidi. Ya rəis komite incidi ki, bu bizim şəhənimizdə də elə biz gərək deyək, Cumhur İslami yaxşı belələrə əl tutur. Burada da Səməd Behrəng məncə zamanında o nağılı yaşayıb. Da görüb mən deyə bilmirəm, baskı var, deyib biri yox idi, biri var idi. Yəni keçmişdə belə olub. Amma o elə hər gün danışanımızların nağılıdır yazıb. O nağılda gerçək həyatdır, belə deyirdim. Xırdaza Qarabağlıqda, yəni özünə görə belə deyim, mücadilə bir yolun öyrədir sənə, dərsin verir sənə, necə eləmək lazımdır. Yəni o balaca o gölü, balaca bu çayı ki, balıqlar orada yaşayır, dünyaların elə ora görürlər. Deyirlər, dünya bu qədər ola bilər. Amma yox, bundan ayı yerlərdə ola bilər, o dənizə çatmalıyam və ora getməyə nələrdən ki keçir. Bu özü böyük, o səadətə doğru getməyin yolun dərsin verir bizə. Ki, nə eləmək lazımdır? Təbii ki, hər işə çatmaq asanlıqla deyil, orada mücadilələr verməlisən, bəlkə canından da olasan, yolu biləsən, necə getməlisən, qorxmayasan, yolun çətinliyindən qorxmayasan. Bir yerdə də gözəl söz deyir Səbət Beyrənci, deyir, yol ola bilər çətin olsun, qorxulu olsun, amma eybi yox, sən işi başla, başlayandan sonra qorxun da töküləcək. Əla, çox gözəl. Bax, başlamamış yola baxmazdan ki, qolu, yox, çətindir burada, həm geçmək olmaz bu yolu, bu dağı aşmaq olmaz, yox, qorxusu olsa da darıxma, sən başla, idamə verdikcə qorxun da töküləcəkdir. Bu gözəl-gözəl sözləri, gözəl-gözəl Xırdaza Qarabağlığı doğrudan özünə görə bir məktəbdir, ondan çox gözəl örnəklə yalmaqlar. Fürsətdən istifadə istəyirəm, Elyəm Həsən bəy. Çox sağ olun. Düzdür. Bir balaca səsimdə bir az arıza var.
bir balaza elə bir balaza soğuk vermişəm. Bir arazla bağlı. Ha, elə istəyirəm belə bir ürəyimə düşdü. Yoxsa istəyirdim məsələn bir önkü verişimizdə bir eşim mahnımız olmasın. Doğrudan boğazımda hiss edirəm bir arıza var. Amma ürəyimə düşdü də nədir çıxsa da səs yetirməsə də nədir olsa da çox bir, sağ olun. Səməd deyəndə araz ya da araz araz sağ ol bu mahnadan xatırına düşür. Bəhmən zamanı da Allah rəhmət eləsin ki, bu yaradıcılığı olubdu. Araz araz, xan araz. Bir də Səmədin o arazdan bağlı, əsən araz deyəndə Səməd yada düşür, Səməd deyəndə arazda gəlir. Çünki o arazda boğulması niskilli, çox belə niskillidir bu. Ona görə bir ilə araz araz mahnısından bir qolu verilişin bu ortalarında bir körpü də qoyaq. Gözəl yerinə düşür. Yaşayasan. Sən bəy, nəsə bir ürəzdə bir sözdən, şeirdən, zatdan vardı, ala mozi rəbdə ola, olmaya. Araz onu... bizdə belə deyərdim. Sonra şeir oxuyub, mən dalacaq araz-araz mahsul. Araz bizdə heç vaxt deyiblər, amma bu düşmanlarımızın sözüdür. Həsrət simbolu deyil, bütövləşmə simboludur. Bütövləşmə, o çaydır. Bizim Azərbaycanın həyat damarıdır. Təbii ki, o taya bu taya həyat bağışlayır. Həyat damarıdır. Yəni, orada sözdə var, araz araz, xan araz, sultan araz, xan araz. Səni görüm, yanasan, el dərdini qanasan. Təbii ki, bu bir şeirdə belə gələ bilir, amma niyə yansın ki, araz? Araz, bir qoru sən, həyat da bərəkətdir. Elə, o tayımıza, bu tayımıza bərəkət bağışlayan. Bizim Türk millətində bir gözəl inancı var. Şair Əli Cavadpurun da bir gözəl sözü var. Birdən nənə heç vədə balasına demək, yalan deməz ki, nənə. Elədir. Yaxşı, vəli görürsən, süb çağı deyir ki, daha gün orta oldu da, dur ayağa. Bizim bir sevgidən bir yanasan ki varımızdır. Bəzi yanasanlarımız sevgidəndir. Bu vardır. Var. Bizim də araza olan sevgimiz, yanasan deməyimiz bu sevgidən asıl ola bilər. Yoxsa bir həsrətdən ola bilməz. Bu da şeir demişdiniz, bir dənə bir bənd Qəmçəş Allah verdi. Əslində Kəlbəcərli olub, Qarabağlı olub. Bu o vaxt ki, onlarda Sovet hakimiyyət olub. Bizdə ki, Cümhur İslami Pəhləvi. Biz onlardan qara günlü, onlar bizdən zamanında. İndi tanrıya şükürlər, onlar müstəqilli bir ölkədir. Deyir ki, arazla bağlı deyir, Ərdəbilim xoyum qalıb. Sinəm oyum oyum qalıb. Təbrizdə bir toyum qalıb. Minnət elə telli sazım. Yol ver gedim xan arazım. Bir ürəyi bölmə para. Onsuz da bağlı heç yara. Qoy yetişim şəhri yara, söz örgənim, şeir yazım, yol ver gedim, xan arazım. Səndə hicran qurub qəsir, səndə tamlar olub kəsir. Qoy birləşsin çoxum azım, yol ver gedim, xan arazım. Buyur səndən işləyir.
Sağ olun. Araz Araz Han Araz Sultan Araz Han Araz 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 Han Araz Sultan Araz Han Araz Seni görüm yanasan el derdini danasan Seni görüm yanasan el derdini Arazı ayırdılar, kum ile doyurdular. Arazı ayırdılar, kum ile doyurdular. Biz sizden ayrılmazdık, zulüm ile ayırdılar. Biz sizden ayrılmazdık, zulüm ile Senden kim geçti, kim gergoldu, kim geçti? Ara senden kim geçti, kim gergoldu, kim geçti? Felek el sabit eyle, hangi günüm hoş geçti? Felek el sabit eyle, hangi günüm hoş geçti? Haraylar ay haraylar, her iller ay haraylar. Haraylar ay haraylar, her iller ay haraylar. Arazda bir gül bitmiş, susuzluğundan haraylar. Arazda bir gül bitmiş, susuzluğundan Semet gelir güle güle, koynunda bak kızıl güle. Semet gelir güle güle, koynunda bak kızıl güle. Her elinde dört kitap, gönderip bizim dile. Her elinde dört kitap, gönderip türkü dile. Araz araz han araz, sultan araz han araz. Araz araz han araz, sultan araz han araz. Seni görüm yanasan, el derdini kanasan. Seni görüm yanasan, el derdini kanasan. Sağ ol Yanar Bey. Sizi de sağ olasınız. Sen bizi kaytardın lapo keçmiş diyor anımıza. Bu hamımızın uşaqlıq mahnılarımızdır. He, bu araz araz mahnısı doğrudan güzel bir mahnıdır. Güzel mahnıdır. Yani bizim güzel. O
çoxlu sözlər var bunun içində, çoxlu nisikidlər var, həsrətlər var bu mahnı içində. Yəni, bütün hər bir Azərbaycanlının tərəfindən də sevilən bir mahnıdır. Yəni, hamı da bilər bu mahnını, gözəlliyi də budur. Həsən bəy, verilişimizin bu hissəsində Səmətdən uğurlu danışdıq, Səmədin özəlliklərindən, Səmədin o can yandırmaqlarından. Səməd nə işlər ki, görürdü, nə çətinliklərə rağmən və uşaqlara nə sevgisi var idi, işinə nə sevgisi var idi. Bunu biz o zamandan istəyək, daşıyaq bugünkü əsrimizə. Bayaq gözəl işarə elədiniz, düzdür. Bugün Səməd kimi nərdə yaşayır? Bəlkə tanımırıq, bilmirik. Amma Orhuda yaşayanlar var. Elə o sevgi yenə kətlərimizdə, müəllimlərimizdə, şəhərlərimizdə o sevgi uşaqlara görsənir, var. Və keçənlərdə beləncə bir, gözəl bir hərəkətində şahid olduq. Ərdəbil mahalında, əlbəttə bu çoxdan güya bu itfaq düşmüşdü. Amma bu öyrətmənin, bu müəllimin o gördüyü işə, görsəm ki, hərdən ələn, məxsusən bu beləncə bir zamanda, biri eğerse bir iş görür, onu elə də kiçik də bir şey, onu qabardar, qabardar gözə soxa ki, bax, mən sən belirlədim, belirlədim. Bu da bundan asılıdır ki, yəni, da bugün bu, bizim məmləkətdə də gözəldə hər şey riyabazlıqdır. Riya götürüb gedib ələmdullaya yeri. Yəni, hər kəs, yəni Allaha xatir bir iş görək yoxdur. Özünü görür, özünü düşünür ki, məsələn, qoy belə desin, belə desin. Beləncə bir insan namızda var. Mən eşitmişəm ki, bəli, Əli Bəhari Kəlan Soran kəndində, Germinin Kəlan Soran kəndində ki, bir müddətdən sonra başa düşür ki, bunun danışamızdanın öyrəncilərindən biri nəsə bir xəstəlik zadı var. Amma nəinki, indi o öyrəncinin də, şagirdinin də bəlkə atasının mali durumu çox yaxşı olmadığına görə bəlkə bunu yaxşı bir döktürə, yaxşı bir həkimə götürə bilməmiş, ya əgərsə götürə bilərmiş, farqında dəymiş ki, məsələn, bu deyib ki, soğuq dəymədiyini xoşbuzadını, ki, bunu aparır öz həzinəsi ilə, deyib olsun, bunu mən özü çəkir boyuna, amma özünə, vicdanına bir söz verir bu adam, bu gözəl insan. Ki, nə eləyəcək, bir döktür vizitidir, aparacaq, baxa görək, əqəldən bilək görək nə idi, bunu alır boyunda, çoxsa mən bunu aparam döktür. Amma aparır döktür aparandan sonra, baxır görür ki, yox, iş daha böyükdür. Bəlkə düzü bir dava dərmanla, zadla, bəlkə bir iki gün yatmaqla həstəxanada bu həll olacaqmış. Baxır görür ki, döktürlər deyir, yox, bu cəryan belədir, bunun ağız yarında maalesef problem var. Şey, qaraz yarında problem var, yəni buna qaraz yer lazımdır. Peyvənd gerək orada. Amma çumbu da bu işi almış röhdəsinə, söz vermişdi vicdanına, bax, deyir mən, bütün əməl pulusun, əməliyyat pulusun, bəlkə gəlir, indi vam götürür. Evin satır, maşın satır. Hətta gəlir evdə həyat yoldaşının, bax, həyat yoldaşının dəstəyə bax, eşq olsun Əli Bahariyə və onun yanında onun həyat yoldaşına. Həyat yoldaşına. Eşq olsun, ömrüm budur, arzum budur, ömür boyu bunlar belə xoşbəxt yaşasınlar. Xoşbəxt yaşasınlar. Yəni, belə bir insanlara eşq olsun və həyat yoldaşı gəlir, indi nəsə, nə qədər qızılı var imiş, onları da belə qoyur Əli bəy Baharinin ixtiyarında ki, buyur, bunları da sata bilərsən. Bunu iyiləşdir. İnsana qalan dünyada budur. Bu, borca düşür, xərcə düşür, bir müəllim məyə danışmışıq bağlarıdır. Nə qədər maaş ola bilər? Bütün çətinliklərlə bir müəllimin özünün hər çətinliklərinin qırağında ilə müəllimçiliyin özünün problemi nə də bir qolu bir tərəfə, bunların hamısı bir yana qalaraq gəlir, getir borca, xərcə, vam götürür, evində olan qızılları, bəlkə həyətin, maşının zadın, satır, bunun əməliyyat pulusunu ödür və bunu iləşdirir. Öz qara ciyarından verir buna, yəni özün də. Yəni, malından ki, vırır, canından da bağışlayır, canından da vırır. Doğrudan eşq olsun belə bir müəllimlərimizə. Buradan da Əli bəy Bahariyə və onun
ailəsinə öz təşəkkürümüzü, yəni insanlığa böyük bir dərs verdi Əlibəy müəllim. Özəlliklə də bir müəllim olaraq, bir müəllim olaraq. İndi belənci bir durumda, dediyim təkin Səmədin o vəziyyətindən biz bunu gətiririk bugünkü əsrimizdə. Vaxtımızdan da az qalır Həsən bəy. Belə qısa halda bugün Səməd ruhlu və qovlu öyrətmənlərimiz vəziyyətləri nədir? Aya, bu mücadilə genə öyrətmənlər içində təbii ki, gedilir, var və sıxıntılara baxmayaraq ki, sıxıntılar da var. Üçün hələ Səməd ölüb ki, heç bir hakimiyyətin, elə geçən hakimiyyətində bunun belə ölüsündən də qorxur. Ölüsündən də qorxur. Qalsa bunun yolun gedənlərlə necə davrana bilər? Baxdı da istəyidim bir. Yanar bəy, birinci elə sözlə yerinə düşür. Səməd Behrəngin iki tir iştibah eləməsəm, yanlışlıq eləməsəm, doğum günüdür. Tirin üçündə elə bizim Xudafərindən elə söz yerinə düşdü Hı-hı. deyirəm. Şükür qəhrəmani fərd. Bir Hı-hı. müəllimdir Xudafərində. Mədrəsələrin müəllimi, ibtidai müəllimidir. Bunun kənarında elə bu günlər tutulub, 6 ay zindana Hı-hı. verilib. Cümhuri İslaminin sən də qəşək yaşayıbsan bunu, mən də Güneydə də lən dostlarımız bunu yaşayır. Qəşək bir dənə qazanları var. Onun içi doludur, ittiham, tohin, təbliğ əleyhi nizam. Hər bir kəs ki, ana dilini sevir, ana dilini çox istəyir. Çox rahat kəfkirləri var, götürüb tökürlər çiğnindən sən təbliğ əleyhi nizam eləyibsən. Bu şür qəhrəmani fərdi bəydə, bu ittihamlarla, bu ittihamlarla ələn zindandadır. Və çün Səməd Behrəng müəllim oldu. Bu müəllim deyilə, bu çağdadır, mən bunu misal vurdum. Başqa müəllimlərimiz çoxdur. Mən neçə müəllim ağzından neçə, yəni olduğum məntəqədə Səməd Behrəng eşitmişəm. Yəni bu Səmədlə ilgilənir. Faiza da vursa ki, 80% çatır. Yəni Səmədi tanıyırlar, Səmədi yaşayırlar. Da mən o müəllimlər adına keçmirəm. Şükür bəyin adını çəkdim buna görə ki, elə iki gün bundan qabaq tutulubdur. Və bunun da çətinliyindən asılı bunu deyim ki, iki həftədən sonra, bir 15 gündən sonra Allah səlamət eləsin, bunun uşağı dünyaya gəlir. Və burada da yenə bax, elə Səməd Behrəngid olsaydı, bu rəftar olacaqdı ondan da. Bunu biz bilməliyik, deyə bilmərik. Səməd Behrəng bugün olsaydı, biz başqa cür olardıq. Yox. Elə Əli qəhrəmanı, şür qəhrəmanı bizim elə Səməd Behrəngimizdir. Mədrəsədə dərs deyir, uşaqlara bunu duyub, düşünüb, bu uşaq ana dilində tez basavad olur. Bunun bir günahı var, ər günah, günah deyil. Amma günah sayılırsa, düzü gərək yazılır ki, bu mədrəsədə ana dilində uşağa dərs verməyə maillidir, muştaqdır, ana dilində uşağa dərs verir. Bu ittihamı düzün vur, birilsin. İttihamı nədir onu deyil? Yoxsa onu təbliğ əleyh nizam nə gəzir? Onu desin, hə, təbliğ əleyh nizam yoxumuzdur ki. Və cəlib burasıdır, bu hər bir zindanın ki haqqı vardı bir mürəxəsdən istifadə eləyə, bu uşağı ilə asılı olaraq, dolayı olaraq ki istəyir ki mürəxəs ala, bununla sənəd istəyirlər, sənəd aparıb elə qoyurlar ki bu azad olsun. İki günlük zət uyğun. Əlbəttə, gəlsin. İndi təşəkkür deyiləsək, elə günastiv vasitəsindən o kəleybərin, o dadqah inqilabın rəisindən, qasisindən buna görə təşəkkür eləyirik ki, sağ olsunlar, bir düz danışıblar. Nə deyiblər? Deyiblər ki, sənətiyyat, bunlar hamısı ola bilər, olmaya da bilər. Aha. Biz buyruq quluyuk. Buyruğu da ittilaat verməlidir. İttilaat deyir, yox, yox. Bu sənəd də gətirib. Əvvəl özləri deyib sənəd gətir, qazi özü. Bunlar qoyub, səbt elətdirib, sonra deyib ki, yox, ittilat deyir, yox. Buna görə elə özdə bilir bu sağ olu nə sağ oludur. Sağ olsun ki, onun olça olmaqların, nə cür deyim, quş, befərmanı, toyum, ittilat. Qazi gərək müstəqil ola. Bu müstəqil olmamaqların ən azı bu ispat edə bilib. O irək olub ki, deyə bizə ittilat deyir, bu icazəni verbirik. Qonuya mən qonudan ayrılmayayım. Məncə şür qəhrəmani fərd kimi müəllimlərimiz bugün elə Səməd Behrəng gedən yolu gedirlər. Və Səməd Behrəng də bugün olsaydı, bu sərnivişt onu da bəkləyirdi, onu da gözləyirdi.
Burada da biz bir şeyi mənə elə gəlir ki, Güney Azərbaycanda müəllimçiliklə bağlı olaraq ya Səməd Behrəng ilə bağlı olaraq fərqi yoxdur. Biraz da çox tarixdə qalmayaq. Tarix gözəl, Səməd Behrəng dedim, tanımağımız indi bizə mənbədir danışmağa. Amma axı elə zamanımızın da Səməd Behrəngi çoxdur. Biz tarixi Qılınc Babəkin tanıyırıq. Elə Səid Mətinpur da söz Babəkimizdir. Biz qaçaq nəbini bilirik, zindanları yordu, xalqın yolunda dediyin yerinə yetirdi. Amma bunu da bilməliyik ki, bugün əgər yürüşə o zindan varsa, Hüseyin Əli Məhəmmədiyə 13 il zindanı veriblərsə, elə bunlar da dustaq hayatının sümücün sındırıb bu iliyin dadırlar. Biz bunu bilməliyik ki, əgər Qılınc Koroğlumuz var idi, elə Basil Sani də bizim söz Koroğlumuzdur. 100 il bundan öncə bir Təbrizdə bir Sattarxan. Bugün Şəkil namımız eyimizə vırırıq. Amma bunun kənarında bunu da bilməliyik ki, əgər Təbrizdə bir şəxs şəxsi sirvətindən keçdi, əlindən bu gəl, gördü keçmişdə qılınc, tüfəng Sattarxanda danışıb, məndə mədəniyyət musiqi danışır. Verir bunu tara, öz malın, sirvətin, heç fərqi yoxdur o müəllimdən. O müəllimin də hərəkətindən baş budur. Çünki bu mədəniyyətin qoruyur. Bu verir tara, yayır camiyyə, musiqi ilə danışır. Elə zamanımızın Sattarxanı da Həsən bəy Azərbaycan. Biz tarixi qonulardan ağaq olub, amma zamana da nümunəsini tapa bildik. Səməd Behrəng Güney Azərbaycanda bu misalları vurdum buna görə ki, tarixi qonuda, hər bir sahədə bizim özəl şəxsiyyətlərimiz olub, elə müasirdə də vardı. O əmma çıxardanlar, elə onların öz zamanında da olsaydı əmma çıxardacaqdılar. Elə Babəkin də zamanında olsaydı deyəcəkdilər, xəlifə yaxşı namaz qılır, saqqalı vardı. Mən ondan olam. O insanlar elə indi də çöp uzadanlar onda da uzadacaqdı. Amma əgər bizim tarixdə, keçmişdə qəhrəmanımız var, müasirdə də varımızdır, sevmək lazımdır. Bugün Səməd Behrəng verilişinizin ünvanı olduğuna görə ki, çox sağ olun yerinə düşdü. Əgər Səməd Behrəngimiz varsa, mən çün tutulubdu, Şükür bəy qəhrəmanının adını dedim, çoxlar Səməd Behrəngilərimiz vardı. Əgər bu zaman Behrəngilərin biz tanımasaq, heç o Behrəngində başa düşməyimizin faydası yoxdur. Bunu şükür eləyirik ki, zamanımızda da şükür qəhrəmanı fərd kimi varımızdır. Hər zaman olubdu və bu olacaqda da davamı var bir yolun. Ta ki bu zülmün kökü kəsilməyincə. İnşallah. Eşq olsun hamısına, yenə də bir daha təbrik deyirəm Səməd Behrəngin doğum günün bütün öyrətmənlərimizə. İnşallah hər zaman var olun. Həsən bəy, verilişimizin sonundayıq. Sizdən bir daha təşəkkür edirəm. Çox sağ olun. Gəldiyiniz üçün və başqa bir özəllik qatdınız verilişimizə. Çox sağ olun. Əziz seyircilər, bir daha ki sizin evlərinizdə qonaq olduq və bizi bir qonaq kimi qəbul elədiniz, vaxt qoydunuz, verilişimizə baxdınız. Təşəkkür edirəm. Hər zamankı kimi e-maillərinizi, istəklərinizi, arzularınızı gəl danışıq verilişində gözləyirik. Gələn görüşlərə qədər sağ qalın, sağ yaşayın.